Xəbər verdiyimiz kimi tanınmış aktyor Ramiz Hüseynzadə vəfat edib. Big Az xəbər verir ki, bu gün gecə saatlarında aktyorun təzyiqi qalxıb və beyninə qan sızıb. Bu beyin ölümü ilə nəticələnib. Mərhum bu gün axşam saatlarında Sumqayıt şəhərində yerləşən 10 nömrəli xəstəxanada vəfat edib. O, müxtəlif televiziya kanallarında müəllif, aparıcı və prodüser olaraq çalışıb. Taksi verilişinin prodüseri, Tək Səbir verilişinin baş prodüseri, Arı Şov verilişinin yaradıcısı və aparıcısı olub. Qeyd edək ki, Ramiz Hüseynzadənin 42 yaşı var idi. Allah rəhmət eləsin.